Haber bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Sizlər üçün xəbərlər hazırlamaq saatlar alır. Zəhmət olmasa sizlər də videoya bəyənin ki, erməni şərəfsizləri kanala span ata bilməsinlər və hər kəs videonun aşağısından Qarabağ Azərbaycandır yazsın. Zelenski yeni müraciətlə çıxış edib. Ukrayna prezidenti yeni video müraciət edib. O, ordunun düşmənin hücumlarına tab gətirərək uğurla dəf etdiyini bildirib. Biz düşmənin hücumlarına tab gətirmişik və uğurla dəf edirik. Döyüşlər davam edir. Dövlətin bir çox şəhər və rayonlarında. Amma biz nəyə qurduğumuzu bilirik. Ölkəni, torpağı, uşaqların gələcəyini. Kiyevə və paytaxt ətrafındakı əsas şəhərlərə nəzarət edən ordumuzdur. İşğalçılar dövlətimizin mərkəzini bağlayıb, Donetskdə olduğu kimi burada öz marionetlərini yerləşdirmək istəyirdilər. Biz onların planını pozduq. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev fevralın 26-sında Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğana telefonla zəng edib. Bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Dövlətimizin başçısı Prezident Rəcəb Tayyip Erdoğana ad günü münasibəti ilə təbriklərini çatdırıb, buna qardaş Türkiyənin inkişafı və firavanlığı naminə fəaliyyətində uğurlar və möhkəm can sağlığı arzulayıb. Türkiyə Prezidenti göstərilən diqqətə və təbrikə görə Prezident İlham Əliyevə təşəkkür edib. Dövlət başçıları ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin gələcəkdə də bütün sahələrdə uğurla inkişaf edəcəyinə və möhkəmlənəcəyinə əminliklərini bildirib. Əlaqələrimizin perspektivləri və qarşılıqlı maraq doğuran məsələlər barədə fikir mübadiləsi aparıblar. Laçındakı dövlət sərhədimizi pozaraq Qarabağa səfər edən bir qrup erməni ziyalı Xankəndidəki separatçı terrorçu rejimin Azərbaycan dövləti tərəfindən axtarılan başçısı Aray Kartunyanla görüşüb. Raparak nəşrinin yazdığına görə görüş zamanı ermənilər Aray Paşinyanla bağlı sual veriblər. Onlar Ermənistanın baş naziri Nikol Paşinyanın niyə müharibədən sonra Qarabağa getmədiyi haqda soruşublar. Aray Kartunyan Paşinyanı Qarabağa buraxmayacağını bəyan edib. Səbəb kimi isə Nikol Paşinyanın təhlükəsizliyinə təmin edə bilmədiklərini, ona görə də onun Qarabağa səfər etmədiyini söyləyib. Bununla belə Qarabağa səfər edən erməni ziyalılar qrupu heç bir təhlükənin olmadığına əmin ola biliblər. Rusiya sülhməramları yollarda patrolluq edirlər, azərbaycanlıları isə uzaqdan yalnız Rusiya qoşunlarının nəzarət buraxılış məntəqəsinin də yerləşdiyi Şuşa yaxınlığında görmək olur. Odur ki, azərbaycanlılar nəsə törətməyə çətin ki, cəsarət edə bilərlər deyə erməni nəşri yazır. Rusiyanın Ukraynaya qarşı elan etdiyi müharibə ilk ağır nəticələrini verməkdədir. Rusiya dünya tarixində görünməyən total təzyiq və sanksiyalara məruz qalıb. Cəbhədən də ağır xəbərlər gəlir. Rusiya hərbiçilərinin bütün cəhdlərinə baxmayaraq, Ukraynanın heç bir böyük şəhərini tuta bilməyiblər. Artıq müharibəni dayandırmaqla bağlı daha ciddi səslər eşidilməyə başlayır. Bu arada Rusiyanın Subti elektron nəşri yazır. Müharibənin üçüncü günü. İtkilər çoxdur, xüsusən desantlar arasında. Təkcə bu gecə Kiyev ətrafında Ağkilsə yaxınlığında 2 il-76 təyyarəsi vurulub. İrəliləyiş demək olar ki, yoxdur. Hər yerdə ağır döyüşlər gedir. İndiyə qədər Ukraynanın heç bir iri şəhəri alınmayıb. Belarus istiqamətindən Ukraynaya tərəf İskəndərlər gedir. Artıq aydındır ki, Putinin planı baş tutmadı. Təcili danışıqlar lazımdır. Bu dəliliyi dayandırmaq vaxtıdır. Niderland ən qısa vaxtda Ukraynaya 200 Stinger hava hücumundan müdafiə sistemi tədarük edəcək. Bu barədə Niderland hökuməti məlumat yayıb. Bildirilib ki, qərar Ukraynadan hərbi məhsullar üçün əlavə çağırışdan sonra qəbul edilib. Niderlandın Xarici İşlər Naziri Wopke Hoekstra qeyd edib ki, ölkəsi Ukraynaya hava hücumundan müdafiə sistemlərlə yanaşı, Rusiya hücumundan özünü müdafiə etməsi üçün əlavə hərbi ləvazimatlar yollayıb. Bunlardan bəziləri artıq çatıb, bəziləri isə yaxın gələcəkdə çatdırılacaq. Ukraynanın Sumi şəhərində döyüşlər yenidən başlayıb. Səhər saatlarında əhaliyə şəhərdə Rusiya qoşunlarının olması barədə xəbərdarlıq edilib. Döyüşlər zamanı şəhərin çıxışında Rusiya ordusuna məxsus texnika ələ keçirilib, bir hərbiçi əsir götürülüb. Azərbaycan Silahlı Qüvvələrinin bölmələri Rusiya sülhməramlı kontingentinin müvəqqəti nəzarət zonasında Xocalı rayonunun Pirlər kəndində səngər qazmağa cəhd göstərən erməni silahlı dəstələrinə xəbərdarlıq edib.
Xəbərdarlıq erməni dilində səs yükləndiricilər vasitəsilə edilib. Bu barədə hərbi mənbələrdən Kalibras bildirib. Məlumata görə xəbərdarlığın mətnində belə deyilir. Erməni milliyyətindən olan vətəndaşlara müraciət, siz Azərbaycan Respublikasının ərazisindəsiniz. Burada istənilən fəaliyyət Azərbaycan qanunları ilə tənzimlənir. Rəsmi caizə olmadan etdiyiniz şey hər şey qanunsuzdur. Hazırki mühəndislik işiniz qanunsuzdur. Müharibəyə hazırlaşmayın və ərazimizdə sərhəd qurmağa çalışmayın. Burada yaşamaq istəyirsinizsə Azərbaycan qanunlarına əməl edin. Təhlükəsizliyiniz üçün işi dayandırın və dərhal ərazini tərk edin. Əks halda sizə qarşı güc tətbiq olunacaq. Zərərlərinizə görə məsuliyyət daşıyırsınız. Özünüzü və ailənizi təhlükəyə atmayın. Ərazini tərk edin, bölgədən çıxın. Həmçinin Azərbaycan Silahlı Qüvvələri Xocalı rayonunun Pirlər kəndində yaşayan mülki Qarabağ ermənilərini də xəbərdarlıq edib. Azərbaycan hakimiyyətinə rəsmi icazəsi olmadan hər hansı kənd təsərrüfat işlərinin aparılması qanunsuzdur və onlar icazə almadan iş ərazisini tərk etməyə məcburdular. Rusiya Prezidenti Vladimir Putinin Türkiyəyə gəlməsi onun Ukrayna Prezidenti Vladimir Zelenski ilə görüşməsi üçün deyildir. Bunu Türkiyə Xarici İşlər Naziri Mevlut Çavuşoğlu NTV kanalına müsahibəsində deyib. O qeyd edib ki, Putin Türkiyəyə səfəri iki ölkə arasındakı zirvə toplantısı ilə bağlıdır. Rusiya və Ukrayna liderlərinin görüşünə dair danışıqlar da bu çərçivədə müzakirə oluna bilər. Kiyev yaxınlığında gecə döyüşlərindən daha bir neçə Rusiya tankı məhv edilib. Sosial şəbəkələrdə yayılan görüntülərdə bölgə sakinlərinin tanklara qarşı mübarizəsi əksini tapıb. Belə ki, Kiyevlilər Rusiya zirehli texnikalarının qarşısını molotov kokteylləri ilə alıb. Yayılan görüntülərdə Rusiya tanklarının üzərinə onlarla molotov kokteylinin atıldığı və tankların alışdığı müşahidə olunur. Ukrayna Müdafiə Nazirliyi bəyan edib ki, Rusiya hava qüvvələri atəş nöqtələrinin keçmiş sovet xəritələri əsasında müəyyənləşdiriliblər. Məsələn, Kiyevdə Julyan aeroportunun yaxınlığındakı avtomobil qarajına bir neçə raket atılıb. Sovet dövründə orada hərbi anbar yerləşib. Hazırda bir hissəsi boşdur. Bir hissəsində isə avtomobil qarajları yerləşir. Ukrayna Daxili İşlər Nazirinin məsləhətçisi Vadim Denisenko bildirib ki, Rusiyanın hərbi obyekt deyə vurduğu 40-a yaxın nöqtədə artıq heç bir hərbi obyekt yoxdur. Onların çoxunda yaşayış evləri inşa olunub. Buna görə də hücumun ilk günündə mülki əhali arasında ölənlər çox oldu. Sivilizasiya 3-cü dünya müharibəsinə hamilədir. Şərqdən qərbə, şimaldan cənuba hər yer qan qoxuyur. Böyük dövlətlərin böyük başbilənləri də ac qurt kimi aldıqları qan qoxusuna qarşı ehtirasla, iştahla uçurlar. Rusiya-Ukrayna münaqişəsinin şokundan ayılmayan sivilizasiya bu səhər belə bir xəbər eşitdi. Rusiya Polşaya hücum etməyə hazırlaşır. Bu informasiya fake olsa belə çox qorxuludur. İnsanlarda ciddi mənfi assosiasiya yaradır. Çünki Rusiyanın Ukraynadan son 3-cü bir dövlətə qarşı savaş açması artıq yeni dünya savaşının başlanğıcı deməkdir. Müharibə bütün hallarda nifrətlə damğalanır, lənətlənir. Amma müharibə həm də kimlər üçünsə biznesdir, yeni gəlir sahələridir. Ona görə də müharibənin olmasını daha çox böyük dövlətlər arzulayıb. Çünki böyük dövlətlər məğlub tərəfdən xeyli pay tutur. Üstəlik, özünün istehsal etdiyi və sata bilmədiyi qırğın silahlarını müharibə edən tərəflərə çox asanlıqla və yüksək qiymətə sırıya bilir. Ona görə də Rusiya-Ukrayna müharibəsi ABŞ qərb dövlətləri üçün iqtisadi dividenddir. Məlumdur ki, nə ABŞ, nə Fransız, nə də ki, Alman əsgəri gəlib Ukraynada Ruslara qarşı vuruşmayacaq. Amma bu müharibənin uzanması adını çəkdiyim və çəkmədiyim dövlətlərin sırf kommersiya maraqlarına uyğundur. Təsadüfü deyil ki, Fransa prezidenti Emmanuel Macron bu səhər yuxudan alakal oyanaraq bəyan etdi ki, bu səhər sizə sadəcə bir şey deyə bilərəm, bu müharibə uzun müddət davam edəcək, bu böhran davam edəcək, bu müharibə davam edəcək və bütün bunların uzun müddətli nəticələr olacaq. Adama deyərlər ki, ay arvadından və dədəsindən bir xəbər. Bu məlumat səndə ardandır. Nə bilirsən ki, Rusiya-Ukrayna münaqişəsi illərlə uzanacaq. Deməli, müharibənin uzanması digər dövlətlər kimi Fransanın da maraqlarına uyğundur.
uyğun olmasaydı, fermerlərə üst tutub deməzdi ki, biz uzun müddətli və dayanıqlı plan hazırlamalıyıq. Çünki Fransa həm Rusiyadan, həm də Ukraynadan böyük çəkidə ərzaq və digər məhsullar idxal edir. Macron da bu sayıqlaması ilə onu demək istəyir ki, idxalı azaldaq, yerli istehsalı artıraq, üstəlik müharibə tərəflərinin dünya bazarındakı payına sahib çıxaq. Bax, məsələnin əsas məğzi də budur. Yəni, dava yorğan davasıdır. Ukraynada münaqişə zamanı ölən günahsız uşaqlar, qadınlar və qocalar nə Macronu, nə Bideni, nə də ki Johnsonu narahat etmir. O qırılan insanların heç biri bu şərəfsiz liderlərin heç elektoratı belə deyirlər. Baxmayaraq ki, onlar heç öz elektoratlarını belə qayğısına düz əməlli qatmırlar. Ona kalmışdı ki, Ukrayna tərəf olan yüzlərlə günahsız insan olsun. Bəli, bugün Rusiya-Ukrayna münaqişəsində Putin və Zelenski qədər Bidenin, Macronun, Johnsonun da digər aparıcı dünya dövlətlərinin liderlərinin günahı var. Çünki hər iki tərəf açıq müharibəyə məhz o liderlər sürüklədi. İndi də öz əsərlərinə ləzzətlə baxaraq qabağa düşəcəkləri summanı hesablayırlar. ABŞ-ın Avropadakı mütəffiqləri cəmi bir neçə gün əvvəl çətin görünən cəzanın tətbiq ideyasını dəstəkləyir. ABŞ hakimiyyəti Ukraynanın işğalı səbəbindən Rusiyanın beynəlxalq banklar arası məlumat ötürülməsi və SWIFT ödənişlərinin həyata keçirilməsi sistemindən kənarlaşdırılması imkanını ciddi şəkildə nəzərdən keçirir. Bloomberg-in öz mənbələrinə istinadən verdiyi məlumata görə, ABŞ-ın Avropadakı mütəffiqləri bir neçə gün əvvəl qeyri-mümkün görünən cəzanın tətbiqi ideyasını artıq dəstəkləyir. İndi ABŞ Prezidenti Joe Biden administrasiyasının rəsmiləri Avropa İttifaqının rəhbərliyinə necə təsir göstərmək və Rusiyada SWIFT-i qadağan etmək üçün lazım olan direktivi necə əldə etməyi müzakirə edirlər. Agentlik mənbələrə məlumatına görə, ABŞ və Avropa İttifaqının qərarı qaçılmaz deyil. Onlardan ikisi bildirib ki, rəsmilər SWIFT-i nəzarət orqanlarının bir hissəsi olan Federal Ehtiyat Sistemi ilə məsələli müzakirə edirlər. Digər mənbə isə Avropa Komissiyası ilə danışıqlara başlanıldığını bildirib.